Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərin mən əzilməyən rəngi qıpqırmızı alınan vişnə mürəbbəsi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 1 kg vişnəni öncədən yuyub suyunu çəkilincə edək qurmağını gözləyirəm. Və bişirəcəyim ləyənin içərisinə yarı hissəsini əlavə edib, aralarına şəkər tozu əlavə edirəm. Şəkər tozunu da kiloya kilo əlavə edirəm. Yəni 1 kiloya 1 kilo şəkər tozu əlavə edirəm mən. Şəkər tozu ilə vişnənin hər tərəfini bağlayıram ki, vişnə suyunu buraxıb şirəsini çıxarsın deyə. Mən axşamdan səhərə qədər gözlədəcəm ki, şirəsi yaxşı çıxsın. Və artıq bir gün kesdi, vişnələr suyunu çıxarıbdır. İndi isə ocağın üzərinə qoyub çox zəif xodda şəkər tozunun əriməyini gözləyirəm. Şəkər tozu tamamilə əridi. İndi isə ocağın altını çox gür xodda qaldırıram. Ocağın altını gür etdikdən sonra vişnələr yaxşı qaynamağa başlayıbdır. Təxminən 2 dəqiqə bu formada gür xodda qaynadıqdan sonra üzərinin köpüyünü yığmağa başlayıram. 2 dəqiqə qaynadıqdan sonra yığmaq lazımdır ki, içərisində olan şəkər tozu tamamilə ərisin deyə. Mürəbbənin üzərində olan köpükləri yaxşı yığdım və görürsünüz ki, mürəbbəmin üzərində iri qabarcıqlar əmələ gəlir. Bu da o deməkdir ki, artıq vişnə mürəbbəm hazırdır. 2 dəqiqədə qaynatdıqdan sonra ocağın altını söndürəcəm. Üzərində olan köpükləri yaxşı yığmaq lazımdır. Üzərində köpük qalmamalıdır. İki dəqiqədə qaynatdıqdan sonra ocağın altını söndürdüm və bir çay qaşığı mürəbbənin suyundan bir nərbəkin içərisində əlavə edib yoxlayıram mürəbbəmin hazır olub olmadığını. Mən nərbəkin içərisində əlavə etdiyim mürəbbə suyunun soymağını gözləmədən xətt çəkdim. Onun üçün biraz xətt bitişdi, amma ki yenə də xətt qalmış oldu. Gördüyünüz kimi xətt tamamilə bitişmədi.
və mürəbbənin soyumağını gözləmədən ləyəni sağa sola sirkələyib, üzərində olan köpüyü orta hissəyə toplayıb, qaşıqla üzərində qalan köpüyün hamısını yığıram. Üzərində bir dənə də belə köpük qalmış. Mürəbbəmin üzərində olan bütün köpükləri yığdım, bitirdim. Bir dənə belə köpük qalmamalıdır. Əgər köpük qalarsa, mürəbbəmiz qızqıra bilər. Mürəbbəmin soymağını gözləyirəm. Mürəbbənin soymağını gözləyincəyə dək bançanı və bançanın qapağını qaynayan suyun içərisində mütləq şəkildə yuyub qurutmaq lazımdır. Artıq gördüyünüz kimi mürəbbəm soyubdur. Çömsə vasitəsilə bançanın içərisində yığıram. Mürəbbəni bançaya yığıb bitirdikdən sonra qapağını yaxşıca bağlamaq lazımdır. Çip olmalıdır. Arasına hava keçməməlidir. Mütləq şəkildə qapaqlar təzə olmalıdır. Və budur. Artıq mənim mürəbbəm hazırdır. Gördüyünüz kimi rəngi qıpqırmızı, yupyumuşaq, qurumayan mürəbbə alındı. Çox gözəl, çox möhtəşəm alındı. Hər kəs hazırlasın. Allah hər kəsin bağladığını ağız şirinliyi ilə yeməyi nəsib etsin inşallah. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsizsə, bəyənmə işarəsinə toxunub like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.